Söz akşamında yeniden sizleri hoş gördük. Bugünkü verilişimizde aşık sənətinin mühüm bir tarixi keyfiyyəti, değişmeler üzerinde söhbət aparacağız. Çünkü değişmek tarixen ve uzun bir zaman ərzində, uzun yüzillikler ərzində ustad aşıkların, haqq aşıkların əsas sənət keyfiyyətini, istedadını üzə çıxaran başlıca gösterici olubdu. Bu bizim dastanlarımızda da çok aydın şekilde görünür. Daha sonraki dönemde ustad aşıkların müxtəlif səfərlərində karşılaştıkları, aşıklarla açtıkları meydanlar, o meydanlarda özlerinin felsefe biliklerini, müemmalarla dolu olan biliklerini, belə deyək ki, söz, musiqi vəhdətinlə bağlı incelikleri hansı səviyyədə əxs eləyib və çatdıra bilirlər, onları el cəmaat karşısında təqdim eləyiblər. Bu məharətli biz bugün aşıqlarımızdan tam ki olmasa da müəyyən qədər görürük və sizlere təqdim eləyəcəyik. Söhbətimiz üçün də ustad bir sənətkarı, əməkdar mədəniyyət işçisi, Azərbaycan solo saz ifaçılığının nadir simalarından biri Ürfan Əlini, Əli Quliyevi dəvət eləmişik. Əli müəllim, xoş gəlibsiniz. Sağ olun, Məhərrəm müəllim. Bu verilişimiz mübarək olsun deyək. Var olun. Bizim bu göz gəzirdim, bu hamımızın ürəyimizin paralardır. Bunlar da bu verilişə xoş gəliblər. Bu bugünkü veriliş değişmeler üstüne qurulub. Bu değişmeler o kadar ağır salgalı hem folklorun hem de aşk sənətinin en ağır salgalı bir şehir formasıdır. Ki burada güzel dediniz. Burada sənətkarın biliyi, savadı, yükü, ondan sonra onun hem de şəxsiyyəti açılıb qabardır. Çalıb oxumaq məharəti. Elə her şeyi, her şeyi. Bircə şey var ki, əgər qarşı-qarşıya bu değişmelerin də formaları var, ha bu şeiriyyat forması, birinci dərtləşmədir, sonra gəlir həcbidir, sonra hərbə zorbadır, sonra müəmmadır, sonra ən sonuncu nöqtəsi xülbət deyilədir, yəni bağlama növdür, oradan ağrı yoxdur, o son nöqtədir. Bircə şey var ki, o qarşı-qarşıya gələn sənətkarın dəxili yoxdur, birinci kim qabağa düşdü, əli düşdü, sonra kim. O sənətkarın ki, o şehir, burada bir şehriyat evi olur da. Bəli. Orada bir 5 dənə əlamətlər var. O sənətkarda əgər o 5 əlamət qardaş kimi orada köy saldı, o sənətkar harasa qədər gidəcək. Onun birincisi zehindir, sonra səbirdir, təfəkkürdür, elmdir, helmdir. Bax, bu 5 kardeş, 5 əlamət sənətkarda varsa, o mesafe kəsə biləcək. Əgər bunlardan biri kəmçi oldu sənətkarda, mütləq yenilməlidir. Ona görə də sağlıq olsun, indi sözlərdə gəldikcə gətirəcək, misallar da gətirəcək. İndi değişmələr müxtəlif səbəblərdən yaranır. Bir, hansısa bir aşıq başqa yerdə çox məşhur bir aşığı eşidir və özünə güvənir, onun meydanına gedir. Və yaxud da o özünü meydanına çağırır, gedir. Və yaxud təsadüfən bir hadisə onların değişməsinə səbəb olur. Tutalım ki, siz bilirsiniz, aşıqlıqda qaydadır ki, bir aşıq görsə ki, filan yerdə aşıq var, onun sazı oradan asılıb, sazınla ora getməməlidir. Qayda belədir. Yox, əgər gedirsə, sazınla bərabər içəri girirsə və onun sazının yanına sazını asırsa, artıq değişmə qaçılmazdır. Bunlar sənət imtihanına girirlər. Bu bir sənət imtihanıdır. Bəli, rəhmətli Ələsgər kişi deyirdi, daha məşhur sözdür, mərifət elmində doğru gərəkdir. Əgər bir sənətkar görsə ki, məsələn, o mənim adaşım Aşıq Əli, bax, buramının məkanıdır, burada oturub, buramının seyrangah yeridir, həm də dolanışıq yeridir. Bəli. Biri də gəlsin, oraya çıxsın, bilə-bilə içəri gelsin, saldı, sözdü, özünü ki, hə, mən də buradayım. Bu, mərifətdən kənarlıqdır. Onda o valih deyirdi ki, nə ilə kamilsən, nə ilə naqis, deməli, burada kamillik yoxdur. O gedir oraya, orada da değişmə başlayır, Allah hekimə verə, hekimə. Hər halda, günah mundadır. Allah sənətkara nəzər salır. Çünki sənətkar elə belə öz başına yaranmır. Allah'ın nəzdinlə, Allah'ın hükmünlə həyata gəlir. Bəli. Allah onlara necə sayə sarır. Görəcək ki, bu yolunu azdır, Allah'ın nəzəri o birisində olacaq. Mütləq bu yenilməlidir. Amma biri də var ki, siz dediyiniz kimi, adını eşidə, sanını eşidə, görər ki, doğrudan da dolu sənətkardır, bu da özünə güvənir.
Onda ya məktubla, ya namə yazırlar bir-birinə. Namələrdə bir-birinin yükünə bələd olandan sonra, əgər o qabaqdakı adam, qarşıdakı adam görür ki, hə, bununla olar meydana çağırır. Əgər bir əcənə qorxuluq əmələ gəldi, elə namə orada da bağlanır. Öz deyir ki, bu mənim işimdir. Əgər özünə əsası varsa, onda deyir ki, gəlginə görə nə var. Bir məsələni də qoy, aydınlaşdıracaq, sonra keçəcəyik. Bax, dastanlarımızda görürük də ki, Qurbani dastanında, Abbas Gülgəzdə, Valeh Zərnigarda, Şah İsmaildə və digərdə hamısında hekayətlərdə görünür ki, ustadlar haqq qaşıqları bir meydana çıxırlar və onları dəyişməyə çağırırlar. Və onlar adətən siz deyən kimi birinci sözü özləri demirlər. Qarşı tərəfi gözləyirlər ki, o bundan nə soruşur. Bu zaman burada bir çox sınaq məqamları var. Biri nədir? Biri səslə sınaqdır. Çəkir, tutam ki, Misri ayağına, ya açıqlar deyirik, çəkərəm səni Şərxətat əzinizə və yaxud çəkərəm səni cəngi Koroğluya, Koroğlunun sürütməsinə, nəfəs gəlməzinə və s. Bəli, bu havalarda yoxluyur ki, barmaqları nədir, səsi nədir? Görün, naxşılıq varmı? Varmı? O Koroğlu səviyyəsində səsi varmı? Bəzən səsini batırırlar o şəkildə. Bəli, əgər o cırnatma məqamlardır və onların danışıcıq azda olsa, o, bəxla dedim, səbir. Bax, sənətkarın orada hoyuna çatan o dörd qardaşdan, dörd əlamətdən biri səbir. Səbir kimin kasası doludur, böyükdür, cırnamayır, o meydan gedə biləcək. Əgər kim ki cırnadı, özünü tələsidir, özünü toparlaya bilməyəcək, o birisi yerə də qabaqda qıfırbət ki, böyük əlamət. Biz bugünkü verilişimizdə, Aşıq Əli, bu deyişmənin müxtəlif mərhələlərini bu şəkildə görəcəyik və aşıqlarımız da oxuyacaqlar, inşallah bu deyişmə mərhələlərini özümüzdən də söhbət edəcəyik. Bugün burada bizim iki istedadlı aşıqımızı görürük. Əməkdar mədəniyyətçisi Samirə Əliyeva, dosent və istedadlı aşıqımız Əli Tapdıqoğlu bunlar. Valeh Zərnigar dastanında Valeh və Zərnigarın dəyişməsini, qarşılaşmasını bizə canlandıracaqlar. Bayaq sizin dediyiniz o məqama gələcəyik, görəcəyik ki, bu bir-birini meydana nə cür çağırırlar, hərbə zorba nə cür gəlirlər. Və sonraki gedişat nəyi göstərir? Bundan sonraki gedişatlardan da yenə uyğun dastanlardan, Şah İsmail dastanından, orada Ərəb Zəngi ilə Şah İsmailin deyişməsini görəcəyik. Vanlı Göyçəyin dastanında onun Dədə Yedigarla qarşılaşmasını görəcəyik. Hətta son dövrlərin deyişmələri olan Tusam Hüseyin Bozalqanlı ilə Xəyyat Mirzənin deyişməsini görəcəyik. Müxtəlif səhvkili deyişmələri görəcəyik. İndiki halda aşıqlarımız Valeh Zərnigarın, yəni Valeh Zərnigarın hüzuruna Dərbəndə Dağıstana gedir. Orada deyişirlər, görək nə deyəcəklər. Əleyküm salam. İstəsən, mənimlə gəl eyləyək cəng.
Ay, kim kimin əlində gedər zavala? Kim kimin əlində qalar dili təng? Görək ikinci bəndində el aşıq vali gör nə deyəcək sənə. Yaxşı de görüm de. Sənə salayam olsun zərni gər xanım. Sənə salayam olsun zərni gər xanım. Mənə meşki salam olsun Zərnigar xanım. Mənnəm eşq içində bir giramı səng. Tərpənmərəm, düşkünmərəm yerimdən. Gəlsə Rumu, Qeysər, Tahindi firəng. Bax, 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 yaman başlamısan. Sən arxayınsan ki, axıra kimi belə gedəcək? Arxayınam. Aşıq vali, gəl, hələ ki gec deyil. Qayt ged öz yurduna, öz vətənə. Valla, yaraşıqla aşıqsan. Baxıram, belə azdan çoxdan da bilirsən, amma heyfim gəlir sənə, yazığım gəlir sənə. Heç də yazığın gəlməsin, mən də sinəmə döyməsəm gəlməzdim bu meydana. Yaxşı aşıq vali. Mirzəcanı havası üstündə deyirəm. Çox güvənmə döşündəki varına. Mənim nə varım dövlətim var. Kimlər ağlayacaq ruzigarına. Bir təpik vuraram burcu varına. Ay yazıq. Ağlar əhvalında dəryadan əhəng. Qurban olum səni kimiz cananam, sensen bana cananam, menem merdanam. Kurban olum senin kimiz canana, sen ki cananasan, menem merdanam. Kaç minay kırıp bana girrem meydana. Hökmünü haykırıp girirəm meydana. Aslanın döşündə tab etməz pələk, tab etməz pələk. A dərdin alım aqadan, alım yeri ceyranı.
oğlum sənin kimi zənana, sən ki zənanasan mənəm mərdana. Hükmlə haykırıb girirəm meydana, aslanın döşündə tab etməz pələng. Aşk vali. Bəli. Maşallah yaxşı gəlirsən, çox sinəyə döyürsən. Hələ qutarmayıb ha, elə bilmə ki, elə belə gedəcək, elə şey yoxdur. Axırıncı bəndi də deyirəm. Sən nigaram, səni qoşduram yerə. Sən nigaram, səni qoşduram yerə. Səni qoşdururam girə. 40 gündə bir çörək verərəm cirə. Nə insafsız adam. Ha yazıq, sənin də boynunu sallam zəncirə. Ha qulaqların eləyər cərəngə cərəng. Ay o aşıqlar özünü mənə bab etməsin. O aşıqlar özünü mənə bab etməsin. Adımı yeşidən kimsə xab etməsin. Aşıqlar özünü mənə bab etməz, adımı eşidən kimsə xab etməz. Mən valihəm, zəncir, məncir tab etməz, dartaram qırılar cərəngə cərəng. Hə, aşıq vali, bəli. Gözəlləmə üstündə də belə dedik. Bu hərbə zorba qutardı, gördüm bundan yaxşı çıxdım. İndi də imtihanın ən çətin vaxtıdır, ha. İndi də səni dəyişməklə. Səni qıfıl bəndlərlə bir imtihana çəkmək istəyirəm. Bax, yenə də deyirəm. Bax, bu boyda cəmahatın içində deyirəm. O bir Allah and olsun ki, cavab verməsən, elə birinci sənin boynun vurulacaq ha. Baxmayaq ki, onlar səndən qabaq bağlanıb. Görək də, mənim də ustadım Səməd olub da. O da ki, ha, mən də aşıq zərnigərəm, mən Dərbənd qızıyam, Dağıstan qızıyam. Məni elə belə elə yanına salıb Qarabağa aparamayacaqsan, Cavab ver. Gəldi, getdi fənaya. Etibar qılmadı, vara deyirlər. O nədir ki, ona düşən bənd olur. Ay, çeşdə çıxmır heç kənara deyirlər. Nə bilər idi, gəldi danı fənaya, danı fəna dünya deməkdir. Etibar qılmayıb, vara deyirlər. O qəbirdir, ona düşən bənd olur, geçdə çıxmır heç kənara deyirlər. Düzdürmü Zəmgər xanım? Sən bunda hünərə bax, mənə başa salır, dar dünya nədir, fani dünya. Yaxşı. Ona quşdu ildə çəkir bir qıya.
Hər qıya çəkəndə atəş parlaya. Ay, bədəni yüklənir 40 arabaya. Yandı, döndü xakizara deyirlər. Çekir bir güya Dandan üstü ilde çekir bir güya Her güya çekende ateş parlı Ateş parlı Qan üstü ildə çəkir bir qiya, hər qiya çəkəndə atəş parlaya. Bədəni yüklənir 40 arabaya, yanıb dönür Pakisara deyirlər, düzdür mü? Düzdür, Aşıq Valeh, düzdür. Neçə yarpaq? Yek-yeki. Hasilə gələndə meyvəsi iki. Biri ağdır, biri qara deyirlər. Bir ağaçdı bu dağlar 12. Bir ağaçdı bu dağlar 12. Hər bu dağda 30 gündür yek-yeki. Dağları 12, hər budağda 30 gündür, yek-yeki. Hasilə gələndə meyvəsi iki, gündüz ağdır, gecə qara deyirlər, düzdür mü? Hə, Aşıq Vali, bu boyda cəmahat da şahid oldu ki, sən doğrudan da bütün suallara cavab verdin, bütün qıfıl bəndləri doğru düzgün açdın. Valla, bir onu bilirəm ki, sən məni bağladın. Həm tək öz canını qutarmadın ha, elə bu 39 aşığın bu yazıqların da canını qutardım məndən. Çox təşəkkür edirik. Ay üstad, bu gözəl bir təqdimat oldu. Daha çox da hərbə zorba məqamının təqdimatı idi və sonra da bir, belə deyək ki, müəmmalı değişmə də gəldi, o hissəni də verdilər. Amma əslində, Valehlə Zərnigarın değişməsi günlərlə çəkən və çox saylı mərhələlərdən ibarətdir. Biz yığcam şəkildə aşıqlarımız çox da gözəl canlandırdılar. Sağ olsun. İndi mən bir şeyi bilmək istəyirəm, Aşıq Əlidən bunu öyrənək.
Çünkü siz söz sərrafısınız, sinə dəftər bir aşığımızsınız. Sinəniz dastan yatırından doludur. Bu aşıqlar değişme mərhələsinə girəndə bir-birini bir təcnislə də sınağa çəkirlər. Bəli. Hansı təcnislər seçilir, səbəb nədir, məqsəd nədir? Bu meydancır sözlərdir də bu 4 dənə değişmələri biz ki formalarını dedik. Biri var meydan havaları, o havaların da üstündə həmin söz formaları gedir. Bəli. Biri o dertleşmeler tamamıyla meydandan uzaqdır. Bəli. O uzaqdan uzağa şairlerin, o sənətkarların bir-birinin adını eşidir, dertleşirlər. Hər öz dərdini bölüşdürür. Hı-hı. Onun məqsədi nədir? O dertleşmelerin məqsədi sənətkarları bir-birindən dost eləyir, yaxın eləyir. Arada mehribançılıq ünsiyyatı yaradır, bir-birinə həmdəm olur. Amma elə ki, onlar eləcə dost oldular, onunla kiriyirlər. Hı-hı. Amma bu tanımış sənətkarlar olur, dolu sənətkarlar meydan oxuyurlar ki, mən mənəm. Olur da sözlər. Sən kimsən, mən kiməm. Bəli, mən kiməm. Onda orada hər halda dünya xalidir ki, onun da cavabını verənlər var. Ya o, ya o, qələbə çalır. Məsələn, burada birinci dəfə hərbə zorba gedir, deyirik. Onu verdilər məsələn, burada, gördük. Verdilər. Məsələn, belə bir hərbə zorba da var ki, Allah rəhmət eləsin. Aşıq Ələsgərə elə yeridir demək. Hərbə zorbanı gene deyirəm, ona görə deyirlər ki, bunda bir balacana o qarşıdakı sənətkarı çaşdırsın, səbərini daralsın. Bəli. O bağlamaya bunu postsun ha, orada Hı-hı. meydan gidənməsin, özünü xeyrin edir. Çünki orada toxunacaqlı sözlər olur şəxsiyyətə, özünə. Nə cırnatmaq məqsədindən, meydan odur. Amma gərək özünü sənətkar toparlaya bilsin. Məsəl üçün, məğrurluq eləyib ustadam deyən bir gün olar, sən də dara düşərsən. Rəhmətli Ələsgər Şarim olur, ha. Baş tülək deyilsən, çolpa balasan, oğul. Azarsan yolunu tora düşərsən. Yerində otursan yaxşıdır. Alçaqda dayan ki, çıxasan başa. Tülküsən aslanla girmə savaşa. Yapışmayla gücün çatmayan daşa, götürə bilməzsən, zora düşərsən. Aşıq Ələsgərin odlu çağıdır, saxla dilin özün üçün yağıdır. Çalar caynağını səni dağıdır, gördən yerə parça para düşərsən. Yəni, qarşıdakı adam burada gör, nə sözlər deyirdi, ona hazırlıqlı olmalıdır ki, ondan üstün özünü toparlasın deysin. Əgər deydi, deməli bağlamaya yeri var. Dəyənmədi, cırnada oraya gələ bilməyir. Amma biz təcnislərə gələk, təcnislər daha maraqlı olacaq. Məsələn, Ələsgər kişinin təcnisləri elə Fulbət kimi, hamısı müəmmalı şeylərdir. Bəli. Deyir ki, 24-cü ildə məsələn yazılmış şeydir, hələ də müəmma kimi qalıb. Amma fidolum Allaha, Allah mənə rüsxət verib ki, onları dəstəliyib açıb bir yerə yığmışam. Gələcək üçün, dələ. Deyir, hicran dustağıyam qəm şikəstəsi, axtarıram bu dünyanı sinisin. Mür quruhum səndən getmir İraqa, qonşu ollam qəbul istəsinsin. Axırda gətirir, deyir ki, Ələsgərəm mən də içdim badəhik. Əbcət hesabından seçdim badəhik. Xəstə cismim tab gətirmir badəhik. Heç demirsən gir qoynuma sinisin. Bunu rəhmətlik 24-cü ildə ana xanımın ölümündən sonra yazıb. Öz də 26-da rəhməti getdi, 2 il yaşadı. Bunun açılması, rəhmətli Yusuf qağım deyirdi ki, əgər şeirə girişib onu açmaq istəyirsənsə, onun yatağını bilməsən, açmaq qeyri mümkündür. Azadlı aşıq olsun, bəli, Mikail Azadlı'nın çox böyük ustad idi, canın sağ olsun. Yaxşı tanıyım. Demək istəyirəm ki, yəni şeirin yatağı kömək eləyir o şeiri açmağa. Məsələn, deyir ki, hicran dustağıyan qəm şikəsləsi, axtarıram bu dünyanı sinsin. Deməli, bu kiçik bir misrada Ələsgər görünə qədər elmə bələd olub. O dağın başında kitabın, dəftərin, qələmin bir kasadlıq devrində də öz aramız. O, ona görə də haqq nəzarətində olub o həmişə. Onu gözü görünməz qüvvələr həmişə özümüzə istəyirəmişəm idarə eləyiblər. Məsələn, burada nədir? Rəhmətlik iki dənəsə ağına gəlməyən şey, iki sini bir-birinin yanına tolluyub. İki də axtarıram bu dünyanın sinisin. İndi sinisin ayrı şeydir. Amma yazılışda iki dənə sinin yazılışı səs oxunur. Ha. Səs. Yəni rəhmətlik nə idi? Deyir, səndən ayrılandan sonra, ay ana xanım,
Bu dünya mənim başıma dar olub, hicran dustaq olmuşam, qəm şikəs dost olmuşam. Sən səsin axtar. Bu dünyanı səs səda soraq eləyib səni gəzirəm. Mürğü ruhum səndən getmir İraqa, qonşu olum qəbul etsəsinizin. Gəlir möhürbətdə gözəl bir yeri vurur elmi tərəfinə. Ha, Ələsgərəm mən də içdim badahik, əbcət hesabından seçdim badahik. Mən də deyir bada içmişəm sizin kimsilərdən. Sizin kimi, amma mən içdiyim badə sizin içdiyim badədən deyil. Əbcət hesabından böyük bir elmdir, illərlə gərək onu öyrənəsin. Ayrıca deməli ərəblərdə özlərinin rəqəmi olmuyor. Bəli. Əlbəttə neçə əsrlər bu bizim eradan. Yaponların rəqəmlərini götürüb özlərini təhmiləşdirib, sonra rəqəm alınıb. Yəni əbcətlə rəqəm sahibi olanlar, böyük bir elm. Ona görə gör Ələsgər kişiyan demək istəyirəm ki, Ələsgər kişi buna da bələd olub. Əbcət hesabından seçdim bağda, hey cinasdır burada. Ha. Hey gətirir, Əbcət həbbət hüddi gəlir, heyə gəlir çıxır. Hey saflayanda 8 olur, ha, hey hərfi 8 olur. Yəni o da cənnət ilə əlanı göstərir də. Mən deyir, işləyim deyir, ağamın əlindən 8-ci cənnət yerindən axan Kövsər bulağının suyudur. Yəni eşq ibadəsidir mən işləyim, ha. Bax, Ələsgərdə belə müəmmalı təcrinislər çox olub. Məsələn, bir yerdə deyir ki, dolandı zimistan gəldin o bahar, inşallah dağlarda ha lala çıxar. Lalələşər, gözəlləşər, çiçəkləşər. Neçə şey halaldan dönər harama, neçə şey haramdan halala çıxar. Başda rəqam, amma deyilə qıfıl mən də mən. Çünki orada gözəl dediniz, aqa. Təcrinistan sonra qıfıl bəndə keçirdi, ha, kamil üstadlar. O müəmmalı təcrinistlərdən çıxandan sonra artıq yol verilirdi qıfıl bəndə. İndi burada gör nə gözəldir, deyir, neçə şey haramdan dönər, neçə şey halaldan dönər haramı, neçə şey haramdan. Rəhmətli elə oruçlu qaydı, gör gətirib nə gözəl vurub ora. Deməli, oruçlu qayında gün orta yemək yoxdur, deyir. Bir də sübh namazının vaxtından gəlir, axşam iftar eləyənə qədər yemək yoxdur. Nə gözəl birləşdirib. Amma gün orta haram buyurulan yeməyi sabah da yiyir, axşam da yiyir. Amma gün orta haramdır. Qanunla yemək olmaz. Və yaxud da səhərlə axşam halal buyurulan yiyir, zöhr zamanında haram buyurulur. Yemək olmaz. Gör nə gözəl bağlı işdir, neçə şey halaldan dönər harama. Yəni, sabah axşam iki dənə neçə şeydən bir dənə haramlıq törənir. Gəlir, amma bir haramlıqdan da iki haramlıq, iki halallıq yaranır. Nə gözəl oynadı bu adama savadsız bir demək olsun. İnşallah bundan sonra da bu əmmalardan açacaq. O yaşıqlarımıza müraciət edək. Aşıq Ağamurad İsrafilov, Ağamurad Şirvanın Əməkdar Mədəniyyət İşçisi. Gözəl bizim qardaşımız. Aşıq Rıza Məmmədovla birlikdə bizim Şirvanda çox geniş yayılmış Vanlı Göyçəyin dastanı var. Bəli. Orada Vanlı Göyçəyin də Göyçək Rıza deyirlər buna. Bəli, bəli. Bu Göyçək Rıza'nın Dədə Yedigarla Qurbanidə olan kimi, Qurbanidə də Dədə Yedigarla dəyişmə var. Bir dəyişməsi var. Bu dəyişmədə də siz dediyiniz məqamların bəziləri özünü göstərəcək. Aşıqlarımıza müraciət edirik. Buyursunlar. Harda bəhsə düşsə aşıq olanlar gərək münasibət kölgələnməsin. Heç kəs öz-özündən edib bədgüman, bədgüman olmasın, bəlkələnməsin. Baharın fəslində yeləsən kimi, coşub dalğalanır, yellənir zəmi, mühit bir dəryadır sənətkar gəmi, mümkünmü zəmilər silkələnməsin. O kəs ki yaşayır ildə inamsız, o kəs ki yan pörtü keçir salamsız, onun ki sözü qıt dili nizamsız, illər məclisində təkələnməsin. Aşıq qıfıl bəndi deyib təkbətək, rəqibi külbədən keçirsin gərək, yoxsa ki yuxuda saygılayan tək, kəlmələr dilində kəkələnməsin. Sənətin sirləri gör neçə mindir, açacaq özünə kim ki əmindir, ustadan naşısan demək çətindir, sənətkar özündən ləkələnməsin. Mənim əzizlərim, Allah Teala elin, obanın sənətkarlara alqışın qismət eləsin, qarqışın yox,
Bugünkü məclisimiz, bu sazlı, sözlü məclisimiz çox gözəl klassik dastanlarımızın değişmə janrına, yəni qismət olub. Bugünkü dastanımızın o yerindən xəbər veririk ki, yəni Şirvanda çox ustadlarımızın ifasında səslənən uzun əsrlərdən bərdiki dastanlarımız olub. Şirvanlı qəhrəman şah, Çoroğlunun Şirvan səfəri, ad gözəl və aslan şah, eləcə də uzun illərdən bəridir ki, yol gələn Göyçək Rıza dastanının o yerindən söz birinə götürür ki, ustadla şagird arasında, yəni dədə Yedgarla Göyçək Rıza arasında qıfılbənd deyişmədən soraq gətiririk. Şirvan şəstəsi üstündə alıb görək necə dedi, qulluğuzda ərz eləyək eşidənlərə can sağlığı. Göyçəyir zalımızda yaz nəyrəngidir Səndən ey xəbər alma Göyçəyir zərşin xorzunun nəyrəngi var Ağzını ey deyəndə nə deyib açar Nəyə bənzər, nəyə bənzər Söylə onun həngi var Xəbər alım, ay Göyçək Rıza, Ərşin xorzunun nə rəngi var? Ağzını açanda nə deyib açar, nə bənzər söylə onun həngi var? Deyirəm al cavabı nə, deyim ay dədən Yedgar Ərşinə xorzuna ağ rəngi var Ağzını yaçanda bismillah deyərim Ağzını yaçanda bismillah deyərim La ilaha illallah da həngi var Yericeydən özümə ömrəməyim Al cavabım deyim, ay dədə Yedgar, Ərşin xorzunun ağ rəngi var. Ağzını açanda bismillah deyər, la ilaha illallahdan həngi var. Tagir, tut ağacı kimi sirkələn görüm, zehninin dərinliyində daha nələr var. İkinci qıfılı bəndi qabustan üstündə görək necə dedi, buna ustadlarımız, keçmiş aşıqlarımız yekbə də deyərdi. Aldı görək usta balabancı, yekbə qabustan üstündə. Neçə yerdən ona quruldu minbər Allah gözlər və heyran olduğuma mənim balam ey Neçə yey bürcü vardı göylərdə ləngər Neçə yey bürcü vardı göylərdə ləngər Neçə yerdən hasasının ben duvarı Meyraca getdi peyğəmbər Neçə yerdən ona quruldu minbər Neçə bürcü vardı Ay Göyçək Rıza Göylərdə ləngər Neçə yerdən asasının bəndi var Deyirəm cümə günü Meyraca getdi peyğəmbər Geyrəm cümə günü, ey meyraca
da geldi peygamber, sekiz yerden ona kuruldu minber, ah kurban olmayayım. 12 ey bir var göylerde lengar alacağız, mennama kurban olayım. 12 ey bir var göylerde lengarın, 9 yerden 9 ey yerden hasasının be duvar ey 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 hanım hanım almaca yoyulmey. Cümə günü meyraca getdi peyğəmbər, 8 yerden ona quruldu mümbər, 12 bürcü vardı göylərdə ləngər, 9 yerden hasasının bəndi var. Ustadlar axırıncı bəndə tapşırma deyir. Götürüb görək axırıncı sözün möhür bəndin tapşırmasın ayaq şəşəngi ilə. Usta necə dedi? Biz də çekildi xəcil oldu Süreyya. Hansı günü məlamətin cəngi var? Hansı günü məlamətin cəngi var? Hey, qaybalam, hey, yer yeri qadan alım. Hansı günü yaranıbdı bu dünya? Hansı gün də hasıl oldu mühəyya? Nə çəkildi xəcil oldu Süreyya? Hansı gündə məlamətin zəngi var? Cümə günü yaranıbdır bu dünya, gələn şənbə hasıl oldu mühəyya. Nur çəkildi xəcr oldu Süreyya. Çekildi Hazır oldu Süreyya. Meşer günü melametin cengi var. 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 Süme günü yaranıldı bu dünya. Gelen şembe hasıl oldu mühəyya. Nur çəkildi, xəcil oldu Süreyya, məhşər günü məlamətin zəngi var. Bir neçə qatar değişmələr oldu ustad şagird arasında. Yer bə yerdən afərin dedilər ustada, şagirdə, amma bu bir sınaq meydanıydı, sınaq məclisiydi. Götürüb görək, şagird üç bənd, qıfılı bənd deyir. Amma bugünkü günə qədər o qıfıllar açarsız qalır. Qıfıl bəndləri döymə kərəm üstündə qulluğunda əz edək. Deyirəm səndən xəbər almay dədən yedigər, alımızdan yazı nəyən gidir. Deyirəm səndən xəbər almay dədən Yedgar, alımızda yazı nəy rəngidir. Yazıran kimi idi, yazan kimi idi. Yazıran kimi idi, yazan kimi idi. Əlimdə qələmin, əlimdə qələmin nəy rəngidi. Sən ənəm qurban ay gözləri qara yey. Səndən xəbər alım, ay dədə Yedgar, alnımızda yazı nəy rəngidi? Yazıçı kimiydi, yazan kimiydi? Əlində qələmi nəy rəngidi? Aldı görə ikinci bəndi. Yenədən qaradır zülmətin daşı, aman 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 a
qardaşı neçə illik yoldur dünyanın başı aman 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 yerin altındakı göymahın yaşı arxasının tükü nəyrəngidir ney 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 ya dərdin aldı qım sədəz ana atın daşı neçə milillik yoldur dünyanın başı yerin altındakı gövmahın yaşı arxasının tükü nə rəngidir axırıncı bəndin sonuncu bəndin görək necə deyir sözlərin sarası neçə illik yoldur yerlə göyün arası o kim idi peyğəmbərin lələsi çinində əbası nə iləngidi bugünkü günə qədər də bu qıfıl bəndin üstünə açar qoya bilən hələ bir sənətkar tapılmayıb yəni bütün məclis əhli ustad dədə yedgar ustad killəsin vurub el içində haqq qaşığı ustad aşığı adı verir Göyçək Rızıya Və gözəl bir qızla toy büsat qururlar, mətlən muradlarına çatırlar. Allah xalqımıza, elimizə, obamıza həmişə belə sazlı, sözlü günlər, xoş toylar, büsatlar qismət eləsin. Çox təşəkkür edirik, var olasınız. Açıq Əli, indi o müəmmalar məsələsi var. Bəli, bəli. Bu müəmmaların hamısında diqqət eləsək, mərkəzdə İslami bilik, irfan elmindən bağlı olan, təsəvvüf simvolikasından bağlı olan mətləblər işarə olunur. Bəli, və o işarələrin cavabını da tapmaq asan deyil. Bəli, biz Üzü Qurbanidən bəri, Abbas Tufarqanından bəri, xüsusən Xəstə Qasımın müəmmaları olduqca çoxdur və onların da çoxunun ən müxtəlif cür yozumları var və aşıq demişkən onu da qıfıllayıb bir çox hallarda açarını atıbdı dəryaya. Bu mənada bu müəmmalar məsələsində də bir aydınlıq gətirək. Bu demək istəyirəm ki, çox gözəl elmə sardın. Ümumiyyətlə, sənətdə təcini istivanla birinci çəkiflər olaraq, sonra qıfılbəndə keçiflər. Məsələn, Allah rəhmət eləsin, Əsgər kişiyə söylənə çox gözəl dodaq deyəməz, həm də bağlama kimidir. El yeridir, yalqız qaldın səhrədə, çək əslərin, çal çatığın, çat ağa çat. Dodaq dəyməz də həm də hala. Hər caylar səni çaldı İraqa, həsrət əlin yar əlinə çat ağa çat. Söyün kişi görünə gözəl açar tapıb. Həllaş gələr dağlar atar yayla, qayalardan səngi salar çat ağa çat. Yağan gələn deyilənə yayla, xeyir şərin çəkəcəklər çat ağa çat. Ələsgərin xətti çıxdı çalındı, heyə-yeyə dalır-yeyə çalındı, hərcanin kəlləsindən çalındı, çal çəngəlin çəkdi yərin çatı açat. Söyün kişi burada gözəl bir vurğu vurur, ha. Söyün deyər şərdən əl çək daha sən. Qarşıdakına deyir. Bəli, qarşıdakına deyir. Çəkdirərsən yekin yetər daha sən. Nə anlarsan, nə qanarsan daha sən. 80 ildə dərs alasan çatı alçat. Doğrudan da qabaq qarşı siz dediyiniz kiminə gözəl yapışıb. Məsələn, bir yerdə bizdən salam olsun aşıq söyünə, əgər şair isə burada da gözəl şeylər var, ona görə deyirəm, əgər şair isə meydana gəlsin. Həftə-həftə deyib, loğalanmasın, qərq olsun dəryaya ummana desin.
Deməli, iş var ki, bir qafıldan birdən bağlamaya keçir, ustad var. Bəli. Amma ustad var ki, bir bət turluyur qabağa, cırnadır, sonra bağlamaya gəlir ki, biraz təndisin. Aşıq Söyün də ustad idi, deyir, ərzaq mövsümündə, tənha çağımda, tüğyan edib bəz zamana gəlirim. Körlüm quşu şahbərə çırpavada qəhəm dönüb bir manı gəlirim. Görür, yox, həcvədə basırma, keçir qıfıl bəndə. İnnə fətahnadan içən oda var, neçə əlif, neçə zir, neçə zəbər. Sualıma cavab versin müxtəsər, verənməsə dərdi vana gəlsin. Deyirə dərdin alayım, cağızın obrüsü dağ deyir, varsa yaz. Hələ deyir, bu mağa dərsən əlif börüyə deyir, ha, nöqtədən danışır. Deyir, görürüm, sən bunun mənasını bilirsən, innə fətahnanın nədir mənası? Özünlə özünü yıxır, ha, ustalığa bax. Məddəsin məxrəci imlə inşası, bu fətəl qaribin nədir məxsusən çəkibini tanı gəlirim. O deyir ki, Süleyman asmana çıxıb gəldimi, min miraçda geçd etdiyi düzdümü, Məryəm kimdi, gəlindimi, qızdımı, sən çəkibini tanı gəlirim. İndi Aşıq Süleyman deyir ki, bunun sözünə, düzdür Süleyman asmana çıxdı, de görüm nə ilə çıxdı. Süleyman asmına nə ilə çıxdı, nəyin sayəsində quruldu taxtı. O kim idi, atdı, tutdu, buraxdı, səcdə qıldı Süleymana gəlirim. Məryəm bir ana da pakizə düxdər, nur təcəllada İsa-i madər. Əmr oldu dayəçə mələk mənzər dərs vermək sənə dana gəlirim. İndi o deyir, ha, deyir ki, şərtdən nəsihət olmaz ustada. Artıq söz kişi qarşıda şərt hesab edir, özünü ustad hesab edir. Şərtdən nəsihət olmaz ustada, dəriyə dalgalansa məhv olar ada. Əgər ki, şeiriyyətdən qalsa piyada, üçün dərs almaq loğmana gəlsin. Dəndə deyir, ay Mirzə, başqa durum. Ay, bu nə man tükəndi, bə, bağlamadan gənə keçdi, həcviyə keçdi, həsə bunu elə tutarad canıymış. Bunu həcbi kimi yox, elə qoy, indi də özümdən bir bətmun artırım, onun cavabını verər. Haradan gəlifdi Məkkənin daşı? Üstündə yazılıb nəyin naxşı? Neçə yerdən qaynar Kovsərin başı, necə gedər izbanı gəlirim? Mirsədənə deyilən yazdı, hər yana durubdu meydanda, Rüstəm yana. Kimdə hünər varsa bizim meydana bələnmək istəyən, al qana gəlsin. Söyün kişi deyə dəyəsən, bu biraz havalanıb. Söyünlə başına gəlifdir hava, həc olsun, məc olsun gəlməsi hesaba. 100 şahar yığılsa səbdən məhsaba cəng edəməz, çalmadan gəlir. Eşq olsun, çox gözəl idi. Gözəl də təqdimat elədi. Amma burada bu fəlsəfi simbolika, İslam simbolikası, xüsusən təsəvvüf ifadələri çoxdur və saysız hesabsızdır. Bayaq siz deyən kimi, rəmz-ü rufdur, əbcət hesabıdır. Hamısında işarələr var. Çox, yəni, boya-boy müəmmalardır. Bunun üçün də çox yetkin, dolu və püxtə sənətkar olmaq lazımdır. Bəzən mən düşünürəm ki, bu sözləri deyən sənətkara savadsız demək olarmı? Ömür, heç vaxt demək olmaz. Bu, ən mükəmməl savad sahibidir. Ən mükəmməl savad sahibi bu sözləri söyləyə bilərdi ki, böyük filosof kimi danışır. Bizim aşıqlarımız yenə meydandadır. Aşıq İsa Qaraxanlı və Kəmalə Qubatlı. Onlar da gözəl bir deyişmə nümunəsi ortaya qoyacaqlar. Şah İsmail Gülzar dastanında Şah İsmail'dan Ərəb zənginin qarşılaşmasını onların ifasında dinləyək. Gözəl balabançımız Ələkbər Kəlbəcərri də onları müşahidə edəcək, buyursunlar. Deyərlər ki, Şah İsmail Ərəbi zənginin, Gülzarın arxasıcan gələndə yolda Pəri xanım yeddi qardaş bacısı. Pəri xanımına rəmdar pəri deyirlər. Onun qardaşlarını davadan qutarır. Gəlir elə ki, Gülzarın arxasıcan gəlsin yolda deyərlər bir qarı anaya rast gəlir. Ay oğul, bu yoldan getmə niyə? O yol çox qorxulu yoldur. Çün o yolun ayrıcında Ərəbi zəngi dayanıb. Bəs bu yoldan getmə, Şah İsmaila bu, həm də biraz ağır gəlir, başlayır həmən yoldan gəlməyə, deyərlər əzlərim, aşıq dili yürək olar, gəlir nəhayət çatır Ərəbi zənginin meydanına. Bir qədər Ərəbi zəngi ilə qılış, qalxan, neyzə, əmud, ondan sonra başlayırlar sözünə deyişməyə. Ay Şah İsmail,
sən mənim meydanıma ilk olaraq xoş gəlmisən. Amma onu deyim ki, Allaha and olsun, çox nahaq gəlmisən. Sən bilmirsən mi ki, Ərəb zənginin meydanına hər insan gələ bilmir? Mən o Ərəb zəngiyəm ki, kəllədən minara, leşdən hasar tikdirirəm. Sən qurd ürəyiyev mənim meydanıma gəlmisən. Elə ki gəlmisən, mən deyim, sən də dinlə, amma bir şərtlə. Mənim dediyim sözü cavab verə bilməsən, sənin sazını əlindən alıb, özünü də yola salacam. Hə, bu olmadı. Bəs aşığın sazını əlindən aldın. Aşıq nə ilə dolanar? Atalar deyər, adın nədir Rəşid? Birin de birini eşit. Demək olmaz, birdən Allahdır, verdi, yeldi, mən tərəf əsdi. Bu işin sonu nə olar? Allah kərimdir. Hə, bəs bir oşarı havası ilə görək Ərəb zəngi Şah İsmailə nə deyir tərəfindən biz deyək sizə can sağlığı. Qəfil bir ov çıxdı qarşıma, hürküb ovçusundan bir qalıb gedər. Qorxusundan dodaqlar çatlayıb, qorxusundan dodaqlar çatlayıb, ağlayıb gözündən yaş verib gedər. Qorxusundan dodaqlar çatlayıb, boy boy gedən yar, boy boy deyil qaray canan bel olmaz. Ağlayıb gözündən yaş verib gedən. Yenə qəfil bir ov çıxdı qarşıma, hürküb ovçusundan çaş verib gedər. Qorxusundan dodaqları çatlayıb, ağlayıb gözündən yaş verib gedər. Hə, burada Ərəb zəngi biraz özünə güvənir, amma götürür görək Şah İsmail nədir. Ver belə geldi, hardan geldi murad almağa, ay val ver canım ver, evin cütme beni, ay balam bel olma. Gelmemiştim bu diyarda kalmağa, yol ver Ərəb yol ver, incitme beni. Gelmemiştim bu diyarda kalmağa, ay balay balay balay, ay gülüm gülüm gülüm. Yol ver Ərəb yol ver, incitme Qandahardan gəldim murad almağa. Yol ver Ərəb, yol ver, incitmə məni. Gəlməmişdim bu diyarda qalmağa. Yol ver Ərəb, yol ver, incitmə məni. Hələ bu harası da Şah İsmail. Hələ çox yalvarasan, hələ çox dil tökəsən. Eşit görmən, nə deyirəm? Çəkərlər zarı. Kəllədən minara zülfən hərarı. Kəllədən minara leşdən hasarı. Buraya gələnlər leş verib gedər.
Qələdən minara leşdən hasarı qoy, boy gedən yar boy, boy zülfüm aray calan bel olmaz. Buraya gələnlər leş verir gedər. Çoxları addayıb o yandan bəri, İgidlər əlimdən çəkərlər zarı. Kəllədən minara, leşdən hasarı, buraya gələnlər leş verib gedər. Hə, Ərəbzəngi orada Şah İsmaila belə cavab verir, amma Şah İsmail istəyir ki, bir balacana zil pərdələrə toxunsun. Burada aşıq bir misri üstündə, görün bu sınaqdan necə keçəcək? Tərəfindən biz deyək sizə can sağlığı. Başına nə gərdən tacı, çəkərəm yıxaram hasarı buzdu, kəsərəm başını, yoxdur əlacı, yol ver canım ərəb, incitmə məni. Mən ərəb zəngiyəmsə, mən çətin sənə yol verəm, gör nə deyirəm, sən də qulaq al. Baş verib gedər, ay qadan alır. Oğlan, mey içmisən yoxsa ki bəngi, qorxudan saralıb üzünün rəngi. Hələ eşitmədin sən ərəb zəngi, çox sənin kimilər baş verib gedər. Bəli, əzlərim, burada ərəb zəngi yenə də
Əlindən gələni əsirgəmir, qılıç qalxan, amma sözə sahib Şah İsmail. Götürür görək sözünün təxəllüsünü necə deyir, izləyək sizə can sağlığı. Bənzətmə nadan zayla, İyid odu hər məclisdə sayla, Hər yandan kömək var Şah İsmaila, Yol ver ərəb, yol ver, incitmə məni, Deyərlər ki, Şah İsmail qalib çıxır, İki sevgi öz arzusuna çatdırır, Hər yandan sazımıza kömək var, Hər yandan bizə kömək var, xalqımıza kömək var, Allah bütün sevənləri bir-birindən ayrı salmasın, Bütün cavanlarımız öz arısına çatdırsın. Sağ çok olun, xoşbəxt olun. Təşəkkürlər, çox var olasınız. Bu da bir mərhələdir də ki, yəni qarşılaşma və bir-birindən yol istəmə anlamında dəyişirlər, qarşılaşmalar var. Bəli, bu da bir mərhələ, bir belə deyək ki, dastanlarda bir xətt olaraq görünməkdədir. Aşıq Əli, əsas məsələ budur ki, bu aşıqlar nə cür olur ki, son olaraq Bir qıfılbəndi atırlar ortaya və qıfılbəndlə bu iş bağlanır və qıfılbənddə bilirsiniz də qıfıllayandan sonra da cavabı olmayanda sazını təhvil verməlidir. Ancaq. Amma o böyük ustadlar heç vaxt heç kəsin sazını almayıblar. O da mərfəz sahibi idi. Şübhəsiz. Məsələn, sözünə qüvvət verirəm. Maraqlı yerdir deyirəm. Ayrısı demək, elə söhbət düşmüşdür. Valiyyə çox şirin şair olub, çox da gözəl sənətkar olub. Bəli. Onun o dastanda ən gözəl bir məqam var o möhür yerində. Deyir, orada gözəl bir yer var. Elə Zərnigər xanımı sazını ondan alır o. Səndən xəbər alım Zərnigər xanım. Çünki Zərnigər xanım deyəndə orada aqsaqqal var idi. Məclisin arifəyyar alim ürəmələri oturmuşdu. Elə belə məclis döydü. Bəli. Dedi ki, Zərnigər xanım olar mı? Dedi onlar. Dedi, səhərdən qabağa düşübsən də. Yəni, öndə git. O, indi də valih önə düşsün də, görək bu nədir? Bütün verdiyi suallara cavab verir bu. Bəli, həm də hərbə zorba deyil, həqiqətə keçsəniz gözəldir, bir həqiqət məqsəd görək nədir? Səndən xəbər alım, Zənnigər xanım, əzərki mətləbin kamın neçədir? Nə ilə kamilsən, nə ilə naqis, mürdəcində sənəm camın neçədir? Zənnigər xanım deyil, baş üstlər, al cavabın deyim, ay aşıq valih. Əzəlki mətləbim kamım ikidir. Əlbəttə, ədəbli kamildir, bir ədəb naqis. Mürdəzində sərəm camım ikidir. Gördü, davam basaraq gəlir, əl attı ikinci bəndə. O nədir ki, batinində nazirdir. O nədir ki, vücudunda hazirdir. O nədir ki, səbizildə zahirdir. Bundan artıq dolu camın neçədir? Deyir baş üstə. O Allahımdır. Yəni, Allahdır batinimdə nazirdir. O övrətdir, evlatdır, evlat vücudumda hazırdır, nə baxsa. Dörd kütafdır Şəbəzildə, zahirdir, bundan artıq dolu canım içində. Amma gördü ki, təfəkkür məhsulu yaxşıdır.
elmi tərəfə yaxınlaşmır. Əl atdı sənətin o gizdin sirlərinə, gizdin yerinə və elmi tərəfinə. Valeh deyər bir əlifdir bir qayın, meydanda sualımın mənasını deyin. Lap üstəlik tökün kitabları hesab edin, o nədir ki demək olmaz. İkidir, məclis bir-birinə dəydi, deydi, buna danışır. Axsaqa, başaqın qalxdı, deyir, deydi, aşıq, qəddin gözəl, özün gözəl, buraya qədər gözəl gəlmişdi, burada kərkik daşıb oradan. Deydi, nəyə görə? Deydi, ona görə ki, bu həyatda, bu dünyanın üzərində hər şey qoşadır. Sən də deyirsən, o nədir ki demək olmaz ki, hər şeyin acını, şirini, yaxşını, yamanı, təhlif burada yoxdur, ola bilməz həyatda. Deyə başqınıza dönüm, sözün sahibi mən döyləm. Əgər icazə versəniz, sözümü deyim, onunla da özünüz bilərsiniz. Və mən düzünü deysəm, ispat eləyəcəm, necə? Zərnigar xanım gətdi birinci sazını, zərri taxt var idi, üstünə gəbə döşəmiş, casıqlar hərdən bir nəfəs almaq üçün ələşmək. Gətirdi, deyir, qoydu, deyir, buraya deyir. Deyədi, bu sazım, mən də sənin ya zövcən, ya da nükərin. Nə hasıl qəbul eləsən elə. Cavabı olsa. Bəli, cavabı əgər olsa. Oydu ki, çatda kişilərin də bir əqib üstə qalxdı. Deyədi, buraya bax, xələtin paran da mənim boynumadır. Əgər ispat eləsən. Valeh qanatlanır, valeh deyər birə. Valeh əbcət hesabını ya deyilər. Belə mənaları tez sabah deyilər. Bir əlif, bir qayın, min bira deyilər. Ad sahibi dövək olmaz ikidir. Qayın zəzikdədir, gəlir, bir də əlifdir. Mini min birlə tutur, birlə tutur, min bir eləyir, min bir Allahın adı, Allahın şəriki yoxdur, yeydir. Hamı əqib üstə qalxır, zərnigarım onunla aparır. Orada da kitab bağlanır. Gör, nə gözəl, əsl ustad təqdimatı idi. Elmi tərəfi də gözəldir. Doğrudur, həm elmi gözəl idi, həm sənət tərəfi gözəl idi. Ustad da çox ustad şəkildə, o el dilindən deyil, xırdaladı. Çox gözəl xırdaladı. Əbcət hesabınla, əliflə, qayının da minbir olmağını, filanı minbirin də Allahın adının işarə olunmağı. İndi dərd buradadır ki, ay ustad. O əzəmətdə aşıq sənəti, o əzəmətdə ustadlar və onların sözləri, onlara sahib durmaq lazımdır. İndiki bizim yeni nəsil aşıqlarında bu keyfiyyət xeyli dərəcədə zəifdir. Çox zəif. Nə yaxşı ki, sizin kimi ustadlar var, sizin sinəniz var, sizin sinənizdəki ləli gövhər var ki, biz onun qədrini bilməliyik, Allah sizləri qorusun. Sizlə bağlı. Biz söhbətimizin o yerinə gəlirik ki, sizin yetirmələriniz burada üzbəyüzdür. Elməddin Məmmətli və Şəhriyar Qaraxanlı Aşıq Əli ustadımızın Ürfan Əlinin bulağından su içmiş iki gənc aşıq. Çox da yetkin aşıqlar kimi formalaşırlar. Onlar da özlərindən əvvəlki ustadlarından Hüseyin Bozalqanlı ilə Xəyyat İmirzənin məşhur bir deyişməsini üz-üzə oxuyacaqlar. Görəndə yüzü
xəstə canım ey ey bir cananın ey ey eşkinə xəstə canım ey ey bir cananın ey ey eşkinə yanı vataya şına qarı yir lala ya lala lala ya lala Mən o cananı nuş etmərəm, abı yemərəm nanı Salıf caynağına eşqin tərlanı Məni eşq oduna sürüyür lələ İstəyirəm, yön çevirəm elmə Qaşları ilə qıful vurur dilmə Zülfün kəməndini salıf belmə Hüsnün sütununa sarıyır lələ Götürür görək sözün möhür bəndini Ustad Xəyyat Mirzə Hüseyni havasından Nə təri deyir və ustadlar ustadı Hüseyin Bozalqanlı onun cavabında nə deyir? Biz deyək sizlər şad olun. Ayedir divana
at barmaqlar qeyri şırmay şama şama şahmar zülflərinin of dar Çox var olasınız. Sağ ol, sağ ol. Belə, belə olanda deyirlər ki, ustad sığalı. Bəli, bəli. Həqiqətən ustad sığalı görmüş, aşıq ultasında da göstərir. Özlərindən də görüb götür var, da görüb götür. Bütün hallarda ustad sığalının istedadın üstündə olması lazımdır. Onu da biz burada halal hümmət olaraq söylüyürük. Aşıq Əli, bizim aşıqlarımız indi ifa eləyəndə mən diqqət elədim, bir şey də soruşum, sonra cəmaat deyəcək ki, bu qədər aşıq əlini söhbətə tutmaq olmaz, onun sazından da doymuruq, sazını da istəyirik. Olur. Bu zaman-zaman indi aşıqlarımızda da mən diqqət elədim, Hüseyni məqamında filan da. Sazların bir-birindən değişməsi, balabanla sazın bir-birindən değişməsi. Bəli, bəli. Bu da burada məqsəd nədir? Burada məqsəd əmin, şoqu, həvəs. Bəli. Bu, bilirsiniz, bu, o bağlamalarda şeiriyyat insanı marifləndirir. Bəli. Amma musiqi də adama şoq verir, həvəs verir. Ruh verir. Sənətkarın əgər çalğısı, avazı gözəl olanda, o da şoqlanır, o sözlər onun yadında çıxmır, yadında qalır, bulaq kimi axır gəlir. Özdə görürsən mi, o gecikmə yoxdur. Bəli. O buradan tamamlayan kimi o oradan verir. Və əlbəttə gör götür dünyasını, görüb götürməlidir. Həm də sənətkarda bir duyum, bir zeyhin qüvvəl olmalıdır. İndi bu saz burada deyir ki, Aşıq Əli məni bastın bağrına, meydana görək. Bir qəhrəmanı havasından istəyir Aşıq Əli bugün tamaşaçılarımıza zövq versin. İnşallah o qəhrəman havasından da o zövqü yaradacaq. Həmişə Aşıq Əli, Ürfan Əli özünün sinəsindən sözlər də deyir, buyursun meydan onunla. İnşallah, inşallah. Gəl, gəl bu dəmi xoş görəlim. Ol keçən dəmdə gel. Kim bu dəmin qədrin bilər? Qədrin bilməz elə bil adəmdə gel. Qafil olmadəm, uzat vermədəm, iyi özgə dəmə. Ol keçən dəmən nə hasil üçün bizə həmdəm deyil. Adəm səndəm bu dəmdir, qoyma bu dəm fövd ola. Hasil ömrü cavani bağda keçər, dəm deyil. Yar ilə həmdəm olanlar heç dəm urmaz özgəyə. Talib yar olmayanlar dünyaya məhrəm deyil. Bu dəm oldu, ol dəmdir Muhammed seyri meyrac eylədi. Gəl qənimət gör bu dəmi ki, bu dəm ol dəmdir. Dünyaya arxa tutursan mal mülkü dövləti, bir baqa dünyada yoxdur, ol qədər möhkəm deyil. Dəm keçərmi kim, nəsimi, ol fərağı dərdilər əhmət, nalışı əflaca çıxmaz, göz yaşı zəmzəm deyil. Sana işare ettim.
çəkməmərim bu meydana ayıbdır. Ha, nə qədər dedimsə sən eşitmədin, axırda yetişdim cana ayıbdır. Cəllat da sürmə sürmə ilə kəhər, sonra tapqırsına söylər yəhər. Vallahi səndən söyün olmaz, məndən ən əsgər, çox barışma işte qanar. Başır deyər, mən bir yorunuq abdalam, eyniqə gəlməsin, alınsın qalam, istəmirəm səni uruqdan salam, qərq eylərəm bəhrum bana ay. Sağ ol, Aşıq Əli, barmaqların da ürəyində var olsun. Sağ ol, zəhmət olmasa gəl əyləşkinən. Həqiqətən gülləri, xalları o qədər ustalıqla dərdin ki, barmaqlarınla o sazdan. Qəhrəmanı kimi solo saz ifaçılığında çox da müraciət oluyor. Bəli, bəli. Bir havanın da özünə məxsus gözəllikləri göründü. Belə baxanda bu oxumaq üçün daha münasib havadır, amma o qədər gözəl çaldınız və çox bəyəndim, çox ürəkdən ifalar, məqamları ortada oldu. Yenə də deyirəm ki, nə yaxşı ki, bugün Azərbaycan solo saz ifaçılığında Ürfan Əli kimi, Əli Quliyev kimi böyük bir istedad var və biz də onunla üzbəyüzük. Bugün deyişmələrdən danışdıq, söhbət elədik, çox dərin mətləblərdən danışdınız. Yəni, başlanğışda o... bu sistemin mahiyyəti, onun fəlsəfi mahiyyəti, məqsədi, sənət özəllikləri, bunlarla bağlı mərhələ-mərhələ çox gözəl, kamil ustad söhbətləri elədiniz və mən həqiqətən də gördüm ki, qarşımdakı ustad sənətkar sənətin sirlərinə dərindən vaqif olan, sinəsində qalın-qalın sənət kitabının sirlərini yaşadan ustad bir sənətkardır. Buna görə bütün sazsevərlər adından, bütün belə deyək ki, saz söz dünyası adından Aşıq Əliyə çox-çox təşəkkürlər. Allah səni var eləsin, həmişə sənətdə, sözdə, bu ucalıqda dayanasan. Son olaraq nə sözün varsa, verilişimiz yekunlaşdıracaq. Son sözüm birinci, təşkilatın hamısına can sağlığı arzulayıram.
bu verilişiniz uzun ömür olsun. Koy cemaat da o zat deyirdi, dedem deyirdi, kulağımız Kur'an sesi içsin. Koyların da kulağı Kur'an sesi çok var ol, çok teşekkür ediyoruz. Gelen ayakların var olsun. Hörmətli televiziya tamaşaçıları, bugün Azərbaycan aşıqlığının mühüm bir məqamı, dədə aşıqlardan, ustadlardan bizlere daşınıb gələn değişmelerin ən müxtəlif məqamları, mərhələləri söhbət mövzusu oldu. Ustadımız Aşıq Əli də bir çox incə məqamları yaxşı açıqladı. Aşıqlarımız da, necə deyirlər, bəqədri qüvvə imkan daxilində özlərinin repertuarında olan o değişmə imkanlarını sizlere gerçekleştirilmiş oldu. Yeniden Saz Söz Meydanı'nda sizinle olmak arzusundan sağ olun, sağlıkla kalın.